Dekabrın 12'sinde saat 20 radələrində Abşeron rayonu Fatmay kəndində 1994-cü il təvəllüdlü Rəhimova Arzu Hacıağa qızının kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə cinayət əməlini törətməkdə şübhəli bilinən qadının tanışı 1961-ci il təvəllüdlü Quliyev Eynulla Bəhluloğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.